Bəzən biz müzakirə edirik ki, sərhədlər nə vaxt açılacaq, niyə gediş-gəliş yoxdur. Mən özüm də bunun tərəfdarıyam ki, bəli, sərhədlər açılsın hər bir dövlətlə, turizmin inkişafına təkan versin, o yan bu yan. Amma belə təhlükələri görəndə, ya fikirləşirsən ki, deməli, dövlətin əlavə bilgiləri var. Çünki məsələn, sərhəd açıq olsa İranla, bizə qarşı da müəyyən ittihamlar səsləndirə bilərlər ki, hansısa qruplar bizim ərazimizdən keçib. Çünki bir ara belə bir ittihamlarla üzləşirdik. Məsələn, İsrail Azərbaycan ərazisindən İrana qarşı istifadə edir, Amerika Azərbaycan ərazisindən İrana qarşı istifadə edir. Yəni, sərhəd qapalıdırsa bu necə istifadə etmək? Yəni, ama bəhanələri yox, qalmır. Amma İran Azərbaycanla da münasibətləri sanki normallaşdırmaq istəmir. Bir tərəfdən İranın xarici işlər naziri tez-tez telefonla Ceyhun Bayramova zəng edir Azərbaycana. Ya gəlin normallaşdıraq, səfirliyi açın. Amma bir tərəfdən nə görülür? Səfirliyə hücum edən o cinayətkarla bağlı məhkəmə uzadılır. Saxta ittihamla həbs olunan tələbəmizi azadlığa buraxılmırlar. Dünən sizin saytda da oxudum ki, belə deyərik, kəşfiyyat işində ittiham edə bilməyiblər. Amma başqa bir ittiham, nəsə qondarma ve ittiham qoşublar. 2 il yarım deyəsən iş veriblər. Bilmir, məhkəmə də elə deyəsən keçirilməyib. Yəni məhkəmə keçirilsə bir iş versələr, hamı işini bilərdi də. İş verəndən sonra da ola bilsin indi İran tərəfi bir güzəşt adlı kimi onu bizə təhvil verə. Orada da məhkəməyə uzadırlar. Yaxşı, sən deyirsən ki, bu hansısa xarici kəşfiyyata xidmət edib. Daha əlində deməli sübutlar varsa keçir də məhkəməni. Deməli, sübutları da yoxdur. O biri məhkəməyə də keçirə bilmirlər, Azərbaycan səfirinə hücum. Çünki orada da elə bir izlər var ki, onu faş etmək istəmirlər. Hansısa mərkəzlərə bağlılıqlar var. Yalandan dedilər ki, güya həmin cinayətkar güya həyat yoldaşının nəsə intiqamını alırmış, onu edirmiş. Görüntülərdən gördük ki, polis orada ona az qala komanda verir ki, rahat girsin Kalaşnikov avtomatiyla səfirliyim. Yəni, Azərbaycanla münasibətlərdə də gərginliklər var, normallaşma olduğunu söyləmək çətindir. Amma İranla bağlı bir istiqamət də var, o haqda da danışım ki, regional layihələr bundan biz imtina etmirik. Bu bizim üçün də əslində faydalıdır, İran da bunu istəyir. Çünki məsələn, Hindistanın Xarici İşlər Naziri bu günlərdə Tehrandaydı. Ermənistan deməli Zəngəzur dəhlizi ilə bizə açmayandan sonra ki, orta dəhlizdən də məhrum olur Ermənistan, ümidi qalıb sadəcə Hindistan marşrutuna. Deməli, Hindistanın da bir layihəsi var. Mumbai limanından çıxan gəmilər, tək Hindistan gəmiləri yox, oradan yük daşıyan dünya gəmiləri, gələcəklər İran limanına və İran limanı oradan da qatar yoluyla Avropaya daşınmalıdır. Bunun da daşınmasının 2 yolu var. Ya bu yol Azərbaycandan keçəcək, ya da Ermənistandan. İndi Ermənistan çox çalışır ki, Hindistan-İran marşrutu Ermənistandan keçsin. Şimal-Cənub nəqliyyat dəhlizinin bir hissəsi olsun. Çox çalışır. Hindistan ve İran'ın da Ermənistan'la sıx münasibətləri var. Ama Hindistan İran hələ Ermənistanla bağlı qərar vermiyorlar. Niye vermiyorlar? Çünkü Ermənistan kifayet kadar bunun için infrastrukturu yoktur. Biz o infrastrukturu yaratmışıq ve yaradırıq da. Yaradırıq da. Ələt limanının genişlənməsi, yolların genişlənməsi. Bir de Rusya da aslında Ermənistan marşrutunda maraqlı deyil. Niye maraqlı deyil? Çünkü Ermənistan marşrutuna üstünlüğü verilsə, demek Hindistandan gələn mallar, ticaret gəmi, gələcəklər dəmir yoluyla ta ki, İran ve Ermənistana keçəndən sonra hara gedəcəklər? Gürcüstana ve Qaradəniz limanlarıyla Avropaya. Rusya kənarda qalacaq. Onun için Rusya da maraqlı deyil Ermənistan. Rusya daha çok Azərbaycan marşrutunda maraqlı. Bu da bizim xeyrimizdədir, faydamızdadır. Yəni sözümü ona gətirirəm ki, siyasi müstəvidə bizim İranla münasibətlərdə sualların sayı çox olsa da, regional layihələr məsələsində əməkdaşlığımız hər halda davam edir.